Əmərjoba, eşəris gədəcəmərçevəbi məşobləbs. Mən Nino var. Salamlayıram sizi. Bu valideynlərə tövsiyələr verilişidir. Mən isə Ninoyam. Nino ki kna velidze, təhsil psixoloqu, erkən təhsil mütəxəssisi. Niyə? Təhsil davamlı prosesdir və o erkən yaşlardan başlayır. Mənə nəyə görə etibar etməlisiniz? Mənim köməkliyimlə siz uşaqlara yaradıcı yanaşacaqsınız. Bugünkü verilişimizin mövzusu sensor oyunlar, tədqiqatlar və eksperimentlərdir. Mən sizə sensor oyunların nə olduğunu və tədqiqatların və eksperimentlərin uşağın inkişafında olan rolu haqqında danışacağam. Mən sensor oyunları haqqında sizə qısa şəkildə anlatmaq istəyirəm. Siz bir dəfə belə yaşıl otun qoxusu haqqında və ya xırda ayaqqalın gəzməyin hansı hisslərlə bağlı olduğu haqqında Övladınızla söhbət edibsinizmi? Elə şeylər var ki, sözlərlə başa sala bilmərik. Onu mütləq hiss etmək lazımdır. Baxın, məhz budur sensor oyunu. Biz sizə sensor oyun haqqında asan bir fəallıq təqdim edəcəyik. Ondan sonra sensor oyununun nə olduğunu daha aydın anlaya biləcəksiniz. Bir konteyner götürüb içinə xır və ya istənilən dənli bitki tökə bilərsiniz. Uşaqlara tanış olan əşyaları içində gizlədin və məsələn, təklif edin ki, "Topu axtar, tap." Uşaq sizin tərəfinizdən adlandırdığınız əşyanı tapmağa başlayacaq. O bu əşyanın formasını və səthini düşünməlidir. Axtarış prosesində o əlləri ilə başqa əşyalara toxuna bilər. Lakin sizin ona verdiyiniz tənzimləməni o xatırlayır və həmin əşyanı axtarmağa davam edir. Bu proses uşaqda bir neçə qabiliyyətin inkişaf etməsinə əlverişlilik yaradır. O bu proseslə məmnunluq duymalıdır. Sensor oyununda hissiyat orqanları aktiv olur. Sensor oyunlarında uşaq hissiyat orqanlarını, yəni görməni, eşitməni, düşüncəni, hissiyatı inkişaf etdirir və bu proses onun üçün olduqca məmnunvericidir. Sensor oyunlar vasitəsilə uşaqlar məlumat əldə edirlər. O toxunmaqla məlumatları özünə ötürür, yadda saxlayır və gələcək həyatında ondan istifadə etməyə başlayır. Sensor oyunları uşaqların gündəlik həyatlarına qatmaq çox vacibdir. Məsələn, əl üz yuyulduqda uşağa müxtəlif formalı sabunlar, qoxular təklif edə bilərsiniz və ondan hansı qoxunun nəyə aid olduğunu, hansı qoxudan xoşun gəldiyini soruşa bilərsiniz. Siz eləcə də müxtəlif növlərdə, formalarda onun öz bədənini yumağı üçün buludcuqlar təklif edə bilərsiniz. Siz onları eləcə də ev təmizliyində sizlərə kömək etmələrini, parçanı isladıb bitki yarpaqlarını təmizləməyi təklif edə bilərsiniz uşaqları eləcə də mətbəx fəaliyyətlərinə qata bilərsiniz. Uşaqlara imkan verin ki, bir neçə ərzağı bir-biri ilə qarışdırsın. O gözlərini yumsun. Siz bir ərzağı məhsulu, məsələn, meyvəni onun önünə qoyun. O forması ilə, qoxusu ilə, dadmağı ilə gözü yumlu nə olduğunu tapsın. Eləcə də siz övladınızla bərabər mağazaya getdikdə ondan ərzaq seçməkdə sizə kömək etməyini təklif edin. Bu onda riyaziyatı inkişaf ettirəcək. Tədqiqatlara və eksperimentlərə keçmədən öncə indi isə gəlin sizə Luqanın təqdim etdiyi və hazırlayacağı fəaliyyəti izləyək. Möhgəsaləməydiz. Dərs məzmunumuzda biz hər bir sahəlisə eksperimentlərs, roməsətskıya Feradizdimə və romlis dasamzadəblatats çün davqçirdəbə sapar. Salamlayıram sizi. Bu gün mən sizə əyləncəli fəaliyyət olan rəngli yağışı təqdim edəcəyəm. Bunun üçün bizə tıraş köpüyü, boyalar, su ilə dolu stəkan, şpris lazımdır. İlk növbədə tıraş köpüyünü su ilə dolu stəkana tökrük. Bulud kimi alınır. Daha sonra boyaları digər su dolu stəkana suyun içinə töküb açmağımız lazımdır. Uşaqların təhlükəsizliyi üçün Siz ərzaq rənglərindən də istifadə edə bilərsiniz. Gördüyünüz kimi mən göy və qırmızı rəngi seçmişəm. Siz isə istədiyiniz rəngləri seçə bilərsiniz. Yaxşı olar ki, rəngləri seçmək üçün və bu fəaliyyətdə olan bəzi prosesləri övladınıza etmək üçün təklif edəsiniz. Bu spret vasitəsilə biz indi buludun üzərinə yağış damlaları tökəcəyik. Əvvəlcə göy rəngi götürək və diqqətli şəkildə buludun üzərinə yavaş-yavaş tökək. Rəngarəng olsun deyə qırmızı rəngi də şpritslə götürüb buludun üzərinə tökəcəyik. <Sessizlik> Ayəsə. Daha zəliən xilət titot çötbətit davazətək çün qrupul. Ayəsə. Axla mətim ravalferonobisvis götürüb qitelsəcək. Bəli, də gətirdim, bu is eksperimentdir. Yağış damcılarını elə tökməliyik ki, stəkandan stəkanın ətrafına tökülməsin. Gördüyünüz kimi, bu fəallıq çox asandır və uşaqlar sizin nəzarətiniz altında müstəqil olaraq həyata keçirə bilərlər. Gördüyünüz kimi, bizim rəngli yağışlarımız stəkanın aşağı hissəsinə necə gözəl düşürlər. Fəallığımız bundan ibarətdir dem edirəm, xoşunuza gəldi. Qanitarəbi prosesi başı agrovebs gəməc. Inkshaw prosesində uşaq təcrübə toplayır, eksperimentlər keçirir, əşyaları bir-biri ilə əlaqələndirir. Uşaqlara imkan verin ki, müxtəlif əşyalara toxunsunlar. Onlar da eksperiment apararaq özləri üçün kəşf etsinlər. Eksperiment yolu ilə kəşf etdikləri hər şeyi uzun zaman yaddarında qalacaq, uşaqların və gələcək həyatlarında onlardan istifadə edəcək. Ən əsası isə bu proses onlar üçün elmi və maraqlı olur. İndi isə sizə ev şəraitində sizin də edə biləcəyiniz asan bir eksperimenti təqdim edəcəyəm. Ağ stəkan götürüb içinə mineral su, kiçmiş tökün və uşağınızdan prosesi izah etməyini istəyin. Uşağınız belə cavab verəcək. Ana, deyəsən kiçmişlər rəqs edir. Bəli. Bu real olaraq belədir. Çünki kişmişlər sudan ağır olur. Onlar stəkanın dibinə doğru düşürlər. Onların yanlarında topçuqlar olur. Bu topçuqlar kişmişləri partladır və kişmişləri yuxarı qaldırır. Daha sonra isə yenidən aşağı düşürlər. Bənzər eksperimentlər kimya, biologiya, fizika və riyaziyyat fənlərində çox yardımcı olacaq. İndi isə Luca əyləncəli eksperiment təqdim edəcək. Eksperiment. Axtarışa gəlmək tələb etdiyi bir neçə sahəli so eksperimentlərdən, onlardan keçdiyiniz ki, göstərir ki, dağ keçətdə sahçə kains başvurdundan ərtə. Ammaçsız daqçırdıb, nahəvari çəkəcəq qalı, zəti, fərdi səğəbavi, am şimdiki mə narincis. İndi isə mən sizə əyləncəli eksperiment təqdim edəcəyəm. Siz bunu övladlarınızla birlikdə evdə hazırlaya bilərsiniz. Bunun üçün bizə yarım stəkan su, boya, yağ və aspirin lazım olacaq. Eksperimenti başlayaq. İlk növbədə suya rəng qatan mən bu dəfə narıncı rəngi seçmişəm. Siz övladınızın və özünüzün seçiminizlə istədiyiniz rəngdən istifadə edə bilərsiniz. Daha sonra içinə yağ töküb qarışdıraq. Baxın, su ilə yağ bir-birinə qarışmır. Buna görə də ayrılıblar, qarışmırlar. Asperinə tullayaq içinə. Bir neçə saniyə gözləyək və daha sonra stəkanda kimyəvi proseslərin başlamasının şahidi olacağıq. Siz bu eksperimenti də evdə hazırlayıb övladınızla bərabər əylənə bilərsiniz. Uşaqlara imkan yaradın ki, tədqiqatlar aparsınlar, eksperimentlər keçirsinlər. Sağlıqla qalın.